Deyirlər bir kişinin həyatında 3 əsas sevgi olmalıdır. Anaya, həyat yoldaşına və ən əsası vətəninə. Bizim üçün vətən sevgisi nədən başlayır və harada bitir? Biz bu sevgi uğrunda nəyə fəda edə bilərik? Bax, bu suallara həmkarım Mürvət cavab tapmağa çalışıb. Vətənə sevgi. Bunu hər kəs bir cür başa düşür, bir cür dərk edir. Hələ orta məktəbin ilk siniflərində təhsil alarkən ibtidai sinif müəllimim Nalə müəllimə vətən sevgisindən, bu sevginin sərhədsiz olduğundan danışardı. Nə yalan deyim, o vaxt nə mən, nə də mənim sinif yoldaşları bunu o qədər də dərk etmirdi. Çünki yaşımız az idi. Vətən sevgisinin haradan başladığını və ümumiyyətlə vətənə sevgi anlamının nə qədər geniş olduğunu biz onda bilmirdik. Vətənpərvərlik hissi insanın daxilində olan bir hissdir. Əgər bu hiss sənin daxilində yaranmayıbsa, o zaman sən nə vətənini, nə torpağını, nə valideynlərini sevə bilməzsən. Vətənpərvərlik daxildən gələn bir hissdir ki, bu hissləri də müəyyən vasitələrlə tərbiyələndirmək, düzgün istiqamətə yönəltmək lazımdır. Vətən bir adamın doğulub böyüdüyü və vətəndaşı olduğu ölkə, doğma yurd, ana yurd deməkdir. Vətənpərvərlik insanın öz vətəninə sevgi və sədaqətliyindən, onun tarixi və milli mədən dəyərləri üçün gürur hissi keçirməsindən, doğma vətənin siyasi, iqtisadi və mənəvi tərəqqi naminə çalışmaqdan və onun müdafiəsinə can atmaqdan ibarətdir. Vətənpərvərlik vətənə olan ülvi məhəbbətdir. Müşahidələrimiz belə deməyə əsas verir ki, vətən sevgisi hər yaşda fərqli olur. Yaşlısı və cavanı hər biri üçün vətən fərqli xüsusiyyətinə görə əzizdir və hər biri vətənə olan sevgisini müxtəlif cür elan edir, göstərir. Vətənə sevgi sizin üçün nədir? Vətənə sevgim mənim üçün vətənin uğrunda hər bir şeydən keçmək deməkdir. Əgər vətənim üçün yaşayırıqsa, bu torpaqda yaşayırıqsa, hətta belə canımızdan belə lazım gəlsə keçməyə hazır olmalıyıq. Vətənə layiqli övlad olsan, yəni o vətənə sevgidir. İnsanın özünə olan sevgisidir də. Özün qədər sevməlisən vətəni. Canını nə qədər sevirsənsə, vətəni də o qədər sevməlisən. Vətənə sevgi doğulmuş torpağa sevgidir birinci. Harda doğulmuşam, o torpağımdır da mənim. Səncə vətənə sevgi nədir? Hələ ki tələbəyəm, amma inşallah gələcəkdə əsgər gedəndə, hərbi xidmət çəkəndə vətənə öz sevgimi bildirəcəm yəqin ki. Vətənpərvərlikdən danışarkən cəbhə bölgəsində çox təhlükəli vəziyyətdə yaşayan insanları unutmaq olmaz. Onların yaşadığı kəndlər ermənilərlə təmas xəttində yerləşir. Lakin buna baxmayaraq yerli sakinlər buradan heç bir yana köçmək istəmir. Çünki bu onların vətənidir. Bu kəndlərin əhalisi doğma torpaqlarını tərk etməkdən isə ölməyi daha üstün tuturlar. Hər halda bu onların vətəni olan sevgisinə irəli gəlir. Hər kəsin özünün tikdiyi ev, yurd, saldığı yurd özünə şirindir. Bizim bu ev dağıldı, biz gedib ayrı yerdə div tikə bilərik, amma bir də qayıtdıq bu torpaqda bu həyat div tikdik. İnsan yarandığı gündən ayağını basdığı torpağı və ətrafında olan hər şeyi qorumağa başlayır. Bu, instinkt olaraq belədir. Bəlkə də insanın təbii xarakteridir. İnsan qorumaq və narahat olmaq hisslərlə böyüyür. Sənin qorumaq istədiyin ailən, aqibəti üçün narahat olduğun ətrafdakı insanlar var. Bəzən insan ölümlə üz-üzə olarkən belə ailəsini yaxınlarına düşünür. Çünki böyük vətən kiçik ailədən başlayır. Bu yaxınlarda günəşli neft yatağında baş verən qəza zamanı həyatını itirən neftçi İman Qasımovun Azərbaycan kişisinə xas cəsur davranışını misal göstərmək olar. Həmin faciəvi anda o ailəsini düşündü. Ölüm təhlükəsinə rəğmən o özündə cəsarət tapıb övladlarını həyat yoldaşına tapşırmağa macal tapdı. Bugün vətən hər kəs üçün fərqli anlayışlar ifadə edir. Kimsə üçün vətən onun ailəsindən ibarətdir. Başqası üçün onun qazandıqları vətəndir. İnsanlar xoşbəxt olduğu ünvanı özünə vətən hesab edir. Bir də ki, vətənpərvərəm deməklə iş bitmir. Hər bir insan vətənpərvərliyini əməlləri ilə, gördüyü işlərlə sübut etməlidir. Necə ki, bunu cüdo üzrə Paralimpiya, dəfələrlə dünya və Avropa çempionu İlham Zəkiyev edir. Birinci Qarabağ müharibəsində olarkən düşmən gülləsinə tuş gələn idmançımız sonradan vətənə xidməti tatam üzərində davam etdirməyə başlayıb. 18 yaşım tamam oldu, mən də həqiqi hərbi xidmətə çağırıldım. Halbuki bir ay qabaq mən Azərbaycan Kubokunun qalibi oldum. Moskvada keçən yeni yetmənin olimpiyadasına vəsiqə qalan. Lakin yaşım tamam olduğundan mən də hər bir Azərbaycanlı oğlu kimi mən də getdim vətənə borcumu verməyə. Seçilirdim yaşlarımdan da fiziki göstəricilərimə görə. Belə qanav ensali hərbisən, kəşfiyyat taburuna seçdilər məni, seçdilər və orada qulluğumu davam edəm. 99-cu il fevral ayının 4-də isə Füzuli rayonunun aşağı Abdurrahman kəndi istiqamətində döyüş tapşırığı yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. İlham Zəkiyev vətənə xidmət yolunda işinin hələ bitmədiyini deyir. Daha çox qələbə qazanaraq ölkəmizin bayrağını qaldırmaq, himnini səsləndirmək istəyir. Mən bugün vətənə qulluğu idman arenasında tatamidə davam edirəm və hər dəfə fəxr edirəm Azərbaycanın bayrağı qalxanda himni səslənəndə, fəxri kürsüdə dayanaraq bizim himnimizin, dövlətimizin himni sədaları altında bayrağımız ən yüksək zirvəyə qalxmağa, hər bir Azərbaycan oğluna mən arzu edirəm o hissləri yaşamağı, nə qədər qolumuzda qüvvət və nə qədər canımızda can var,
Rəmzdə can var, inşallah vətənə qulluğu davam edəcək. Elə qələbəsindən sonra həmişə əsgər salamı verməklə yaddaşlarda qalan güləşçimiz Rəsul Çunayevin də vətən sevgisi bir başqadır. O da vətəninin bir parçası olan Qarabağın Azərbaycana qayıdacağı günə inanır və güləşdiyi hər bir erməni idmançısının belini yerə vuranda Rəsul rəmiz olsa da həmin günü bizim üçün də yaxınlaşdırır. Adamlar deyir ki, mən vətən üçün canımı verməyə hazıram. Vətən üçün canını verməyə hazır olmaq lazımdır, can almaq üçün hazır olmaq lazımdır. Mən də bir idmançı kimi erməni rəqibimlə qarşılaşanda həmişə çalışıram ki, maksimal dərəcədə qələbə qazanım. Çox vaxt həmişə də buna nail olmuşam. Mən xoşlayıram ki, yarışda ermənilərlə düşüm. Onlar digər idmançılarla mübarizə aparanda istəyirəm ki, onlar udsun və növbəti mərhələdə mənim düşsünlər. Çünki erməni üzərində qazanılan qələbə çox mühüm bir haldır. Vətəni qorumaq, milləti və dövləti qorumaqdır. Millət vətən üzərində yaşayan böyük bir ailədir. Millət dinini, tarixini, mədəniyyətini, doğrunu, əyrini vətəndə tanıyır. Vətən insanlığımızı müqəddəsləşdirən bir məsələdir. Biz onun qoynunda yetişir, boya başa çatırıq. Vətəni sevmək yalnız sözlə, vətəni sevirəm demək deyil. Vətəni sevmək öz işinlə, öz əməlinlə, çalışdığın sahənin imkanlarından istifadə etməklə vətən naminə nəsə etməkdir. Necə ki, mən bugün vətənə sevgi barədə obyektiv reportaj hazırlamaqla bu işdə mənim də payım olsun dedim. Bir də heç zaman vətən bizim üçün nə edib deməyə, biz vətən üçün nə etmişik onu fikirləşək. Hər zaman hər şey vətən üçün deyək.